Xəzər xəbəri izləyirsiniz. COP29 məkanında işlər yekunlaşmaq üzrədir və konfransa bir aydan da az vaxt qalıb. Əsasən, xarici vətəndaşların və qonaqların daşınması, yerləşdirilməsi və qeydiyyatı kimi məsələlərlə bağlı açıqlamalar verilib, proses izah edilib. Bəs yerli vətəndaşlar COP məkanına gedə biləcəklərmi? Ümumiyyətlə, bunun üçün qeydiyyat tələb edilirmi? COP məkanında hansı zonalara vətəndaşlar proseslə tanış olmaq üçün daxil ola bilərlər? Xəzər xəbərin bununla bağlı suallarını COP29-un icraçı direktoru, Energetika Nazirinin müavini Elnur Soltanov cavablandırıb. Eşidək. İştirak üçün heç bir əngəl yoxdur. Dediyim kimi, bunun nizamlanması çox əhəmiyyətlidir, çünki məkan məhduddur. Təhlükəsizlik məsələləri olduğuna görə, əlbəttə ki, müəyyən nəzarət məsələsi olacaq. Ona görə qeydiyyat məsələsində əhəmiyyəti budur. Amma ümumilikdə, dediyim kimi, ola bilər ki, bəzi pavilyonlara birbaşa çıxış imkanı da olsun. Bu istisna edilmir. COP'da iki zona var, mavi zona və yaşıl zona. Mavi zona daha çox Birləşmiş Millətlərin iqlim dəyişmələri katibliyinin nəzdində olan bir ərazidir. Yaşıl zonada məsələ biraz daha fərqlidir. Bura giriş daha asandır. Bura Azərbaycan dövləti birbaşa qərar verir bura girişlərə. O demək deyil ki, yaşıl zonada ancaq özəl şirkətlər, mavi zonada ancaq dövlətlər olur. Amma əsasən bölgü bundan ibarətdir. Hansı addımlar atılmalıdır, kimə müraciət etməlidir məsələlərini bizim səhifəmizdə interaktiv olaraq görə bilərlər.